Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 1991-ci ilin sentyabrın əvvəli, həmin vaxtlar Şuranın mərkəzi olan Moskova avqust qiyamından özünə gəlməmiş gözlər qarşısında parçalanan SSRİ məkanında müstəqilliklərinin paradı keçirilib. Sovet ölkələri bir-birlərinin ardınca müstəqilliklərini elan etdilər. Belə ki, avqustun 24-də bu barədə Ukrayna elan etdi. Avqustun 30-unda isə Ali Sovetin növbədən kənar sessiyasında Azərbaycanın dövlət müstəqilliyini bərpa etmək hüququnda bəyannamə qəbul edildi. Bu barədə Qaliber YouTube kanalında yayımlanan video süjetdə bəhs olunur. Bildirilir ki, Ermənistanın köməkliyi ilə kütləvi zorakılıqla etnik təmizləmə ilə artıq 3 ildir ki, o zamanki Azərbaycanın tərkibindən ayırmağa cəhd edən Qarabağ separatçıları da əl altından vəziyyətdən yararlanmaq qərarına gəldilər.